Suzette Aynaklı İbadici filminin təqdimatdan önceki ekskluziv məqamları incə sənəddə. Xalq artisti Samir Cəfərovun ifası ilə təqdim olunan soundtrack isə film məkanına xüsusilə səs salacaq. İbadam haqqa yol aldım, yol verdilər məndə gəldim. Vətənpərvər olmaq təkcə yəni əlində silah alıb döyüşmək demək deyil, həm də öz işində, hər bir insan gərək öz işində əsgər olsun ki, dövlət inkişaf eləsin. Və biz də mədəni sərhədləri qoruyuruq və mənə bu iş təşrif olanda çox sevindim və birbaşa razılığımı da verdim. Çünki sözləri Sonay xanım Bəliyevanındır, musiqidə Fərhan müəllimindir və həqiqətən də bu bəstəkarın çox gözəl melodiyaları var. Mahnının bəstəkarı, vətənpərvər mahnıların müəllifi Fərahim Sadiq də mahnının necə ərsəyə gəlməsindən söhbət açdı. İbad Hüseynlinin haqqında çəkilən kəşfiyyatçı 2 filminin soundtrackini mənə havalı etdiklərinə görə yaradıcı heyətə böyük təşəkkürümü bildirirəm. Sonu xanımın bu kitabı keçdi mənim əlimə. Kitab Türkün Gəlişi adlandırıldı. Artıq bu öz sözünü adı ilə deyirdi. Və mən də bu Türkün Gəlişi, elə soundtrackin də adına Türkün Gəlişi qoydum. Buradan ilhamlandım, belə deyək. Və bacardığım qədər Allahın izni ilə çalışmışam ki, musiqidə İbad Hüseynlinin 92-ci illərdəki döyüş proseslərində o zamanki həyat tərzini musiqilərdə göstərməyə çalışmışam. Kuruluşçu rejissoru ekran işinin maraqlı məqamlarını kameramıza danışdı. Süt Aynaqlı İbad bir filmi həqiqətən də Azərbaycanlı bütün Türk dünyasına səs saldı. İbad Hüseyin də bizim Türk dünyasının qəhrəman oğludur və o vaxtı ilə ermənilərə çox qan oturub. Filmin indi bu bir tərəfindən danışım. Bəstəkarı Fərahim Sadiqdir, bizim necə deyim, çox vətənpərvər bir insandır və tanınmış bəstəkarlardandır və bu insanın bəstələri hal-hazırda Türkiyədə Afrin döyüşlərində gedən döyüşlərdə olan mahnılar Fərahim Sadiqindir. Və sözlər də Sona xanım Bəliyevaya aiddir. Çox sağ olsun ki, o da bizə yəni öz türkçülüyündən bizə bir ibadət şeir verdi. Və Samir Cəfərov da sağ olsun gəldi, soundtrackimizi oxudu və çox vətənpərvər bir musiqi çıxdı. İnanıram ki, bu musiqi də döyüş meydanlarında özündən bəhs etdirir və döyüşlərdə bu mahnı qoyulacaq. Birinci hissədə hər kəsin maraqla qarşıladığı filmin ikinci hissəsində süjet xəttinin necə davam edəcəyinə isə filmin rejissoru maraqlı açıqlamalar etdi. İbad birdə hansısa bir hadisənin cərəyan edən hadisəni qabartmışdı. İkinci filmimizdə isə bir yüksəklik var, həmin yüksəkliyin alınması ilə bağlı mübarizə gedir. Həmin yüksəkliyi İbad almalı idi. Bu təlimat da verilmişdi. Həmin hadisəni eyni ilə bir var ki, nəyisə bir şişirdib çəkəsən, bir də var sənədli bir olmuş bir hadisədir. Yəni bizim çəkdiyimiz bu film həmçində kitablarda yazılıb. Bir neçə İbad Hüseynli haqqında kitab var, həmin kitabda da o yüksəkli haqqında yazılıb. İndi də keçid alaq. İbad obrazı da yetəri qədər tanınan Azərbaycan film sahəsinin tanınmış siması Elçin Məmmədliyə. Biz İbad 1-i çəkəndə aprel hadisələri ərəfəsində idi və böyük bir təşviş var idi, yəni orduda. Yəni nə mənada, hamı sevincə idi ki, müharibə başlayır həqiqətən də. Ona görə biraz ertələndi, biraz çəkilişlər yubandı elədi. Ancaq yenə də ona baxmayaraq qışda, soyuqda, qarda, yağışda, yəni insanlar isti evində oturanda biz səhralarda, akoplarda zaddıydıq, döyüşürdük, yəni çəkirdik. Yəni İbad Hüseynovun sayəsində, məsəl üçün mən
8 ay, 9 ay o filmdə, yəni həqiqi mənada döyüşçü həyatı yaşadım və gördüm ki, məsələn, bunlar necə əziyyətlər çəkiblərdi. Yəni, biz aktorların hər şeyini təmin edirdilər, rəhbərlik, məsələn, prodüserimiz Rəşad bəy, Natiq Nurlu. Bunları təşkil ancaq yenə də əziyyət çəkirdik. Yəni, mən İbad Hüseynov obrazına ayrı-ayrı rejissorlar tərəfindən 3 dəfə təsdiq olmuşam və qismət Natiq Novruzov dedi ki, orada çəkildim. Biz də layihəniz uğurlu olsun deyib, yollanaq növbəti çəkiliş məkanına. İncəsənətdən